bağışladın ömrünü vətənine, xalqına. Getdin haq yoluyla, çəkilmədin kənara. Bu torpaq bizimkidir, erməni dığasına. Cəsarətlə söylədin, mənim Samit qardaşım. Ömrünü ən uca yazıldı son məqamın. Bu məqamla yaşayar, tarixdə ölməz adın. Səslənər oba, oba üsyan edən amalım. Yaşayar hər ürəkdə mənim Samit qardaşım. Ölməzlik qazandı adın da yurdun kimi. Hər kəsə örnək oldu yolun bir şəhid kimi. Vətən salnaməsində qəhrəman oğul kimi. Əbədi bir ömür var mənim Samit qardaşım. Düşmənin ateşindən çəkinmədi ürəyin. Hər bir hissdən üstündür tənindəki mərdliyin. Bir ana baxışında heykəlləşən surətin. Surax saldı ellərə mənim Samit qardaşım. Mən şəhid qardaşım heç sanma ki getmisən. Daim bizimlə bircə baxan gözümüzdəsən. Tanrıdan rəhmət dedik ona rahat ruhuna. Əməlinin sorağı qalacaqdır dünyada.